Milli İrsi Mədəni Tarix Araşdırmalar Fondu tərəfindən hazırlanan Ölüm Tələsi filminin təqdimatı keçirilib. Mahir Qərbovun senaristi olduğu film qeyri-hükumət təşkilatlarına Dövlət Dəstəyi Agentliyinin maliyyə yardımı ilə çəkilib. Filmin mövzusu Qarabağda erməni işğalı dövründə və ondan sonra davam edən mina terroru və terrordan əziyyət çəkən azərbaycanlılar haqqındadır. Ekran işində minalanmış ərazilərdə davam edən təhlükələr, bu təhlükələrə qarşı görülən işlər barədə maarifləndirici məlumatlar işlənib. Ölüm Tələsi Sosial Çarxı Qeyri-Hökumət Təşkilatlarına Dövlət Dəstəyi Agentliyinin 2024-cü ildə elan etdiyi qrant müsabiqəsi çərçivəsində hazırlanıb. Sosial Çarxın hədəfi işğaldan azad olmuş ərazilərimizə səfər edən həmvətənlərimizin bir daha ehtiyatlı olmaları və növbəti mina qurbanlarına çevrilməmələri üçün maarifləndirməkdir. Sosial Çarxın ingilis subtitr versiyası da hazırlanıb və məqsədimiz sosial çarxda bizim Azərbaycanın bu problemlə necə mübarizə aparmasını beynəlxalq səviyyədə təbliğ etməkdir. Milli İrsi Mədəni Tarixi Araşdırmalar Fondunun layihəsi əsasında bu video çarx ərsəyə gəldi, Ölüm Tələsi adlı. Burada süjet xətti 10 üzərində qurulub ki, 44 günü müharibədən sonra insanlar ora tələsir, yəni ki, o öz yurt yerlərini, öz ata-baba ocaqlarını görməyə və orada onlar üçün bir ölüm tələsi var. Amma bunu görməzdən gəlirlər, təəssüf ki, və elə evdə ikən ailəsinlə söhbət zamanı sujet də göstərilir ki, mindən artıq insan o əraziyə daxil olmağa çalışıb, bunların qarşısı alınıb. Təəssüf ki, bu sujetə belə məhəl qoymur, yəni o ayrılıq həsrəti onu öz evlərinə, öz yurt yerini görməyə oraya çağırır və bu insan hisslərə qapılaraq o əraziyə gedir. Ailəsi onu yəni xəbərdarlıq etsə ki, yəni ora təhlükəlidir, getmə, amma o bunu eşitmir, təəssüf ki, ora gedir, evlərini görür, orada uşaqlığı xatirinə gəlir və qayıtmaq istəyəndə yolda minaya düşür. Yəni bu bir dramdır, sosial dramdır, amma bu mesajı ötürməyə çalışmışıq ki, orada yəni təkcə bir insanın həyatı yox, bir ailənin, bir xalqın taleyi var eyni zamanda. Çünki ölən hər bir insanın arxasında yəni yaşanan acı var. Hər bir insan dünyaya bir dəfə gəlir və bunu da minaya qurban vermək böyük bir yəni üzüntüdür. Bu baxımdan yəni filmin deyək ki, bu qısa metrajlı filmin video çarxın verdiyi maarifləndirmə, o çatdırmaq istədiyi mesaj olduqca əhəmiyyətlidir. Milli İrs Mədəni Tarixi Araşdırma Fondunun bütün əməkdaşlarıyla bir yerdə biz bu işi ortaya gətirdik. Yəni bir komanda olaraq gətirdik. Mən onların hər birinə təşəkkür edirəm, başda Pərviz müəllim olmaqla. Film əsasən Ağdamda çəkilib. Mənə elə gəlir ki, bu çarxımız alınıb. Və fikirləşirəm ki, bu daima bu efirlərdə getdikcə, sosial şəbəkələrdə getdikcə, bu ölüm tələsi elədir ki, heç kim mütəliyə düşməyəcək. Düzdür, o torpaqlar bizim ürəyimizdədir, canımızdadır. Biz oranın neçə ildir ki, həsrətinlə yaşayırıq, amma biraz səbr eləmək lazımdır, dözmək lazımdır ki, tam torpaqlarımız təmizlənsin və ondan sonra gedək həmin torpaqlarımızı, ata-baba yurdumuzu ziyarət edək. Sonda da ki, bütün yaradıcı heyətə minnətdaram. Yəni ki, filmin redaktoruna, ideya müəllifinə, filmin operatoruna və aktyorlarımıza çox gözəl canlandırılıb. Yəni ki, hamısına təşəkkür edirəm. Qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Agentliyinin bu panoramanın çalışmalarına Azərbaycanın və o ailənin də eynən qardaşımın. Onlara təşəkkür edirəm.